İyulun 18-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin ölkəmizdə işgüzar səfərdə olan İraq-Kürdistan regionunun başçısı Neçirvan Bərzani ilə təkbətək görüşü olub. Söhbət zamanı Prezident İlham Əliyev ilə Neçirvan Bərzani arasında bu ilin fevralında Münxendə keçirilən görüş xatırlandı. Həmin görüşdə əməkdaşlığın əsas istiqamətlərinin müəyyənləşdirilməsi ilə bağlı səmərəli müzakirələrin aparıldığı qeyd olundu. Neçirvan Bərzaninin səfərinin əməkdaşlığımızın dinamikasının artması işinə tövbə verəcəyi bildirildi.